Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Bakıda intihar hadisəsi olub. Lent azın məlumatına görə, hadisə Sabunçu rayonu Bakıxanov qəsəbəsində baş verib. Orada yaşayan 20 yaşlı Kərimova Aysel etibar qızı yaşadığı evdə özünü asıb. Onun asılmış meyitini ailəsi aşkar edib. Kərimovanın özünə qəsd etməsinin səbəbləri hələlik məlum deyil. Faktla bağlı Sabunçu rayon prokurorluğunda araşdırma aparılır. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.